Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Saxırdalanda belə bir iki mərtəbəli 4 otaqlı kupçalı həyət ev çəkib təqdim etməyə gəlmişik. Hal-hazırda evimizin həyətindəyik. Bura evimizin həyətidir. Belə bir maşın girən həyəti var. Evimizin çöldən görünüşünü çəkib təqdim edirəm. Kupçalı evdir. Qazı suyu işığı çəkilib. Kürsülüdür. Yerdən 3-4 daş hündürdü. İnşa olunub. Daxil olur evimizin içərisinə doğru. Evdə hal-hazırda işlər gedir, yəni tam təmirli evimiz alıcıya təhvil veriləcək. Bura evimizin qonaq otağıdır. Evdə demək olar ki, 5-6 günlük iş qalır. Qonaq otağı da genişdir, işıqlıdır. Burada yerləşir sanitar qoşağı, aksesuallar quraşdırılıb. Bura mətbəximizdir. Mətbəx də normal ölçüdədir. Deməli, birinci mərtəbəni tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsindən. İkinci mərtəbəni tanış edim sizi. İkinci mərtəbədə 3 otaq, 1 sanitar qovşağıdır. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə olan sanitar qovşağıdır. İkinci mərtəbədə olan otaqlardan biri. İkinci mərtəbədə olan evimizin ikinci otağıdır. İkinci mərtəbədə olan otaqlar da normal ölçüdədir. Burada isə yerləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Ümumilikdə 4 otaqlıdır. 4 otaqlı kupçalı start qiyməti 75 min manatdır. Real müştəriyə endirmə olmayacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmaq unutmayın. Sağ olun, sağ olun, qalın.